Bugün müsəlmanlar üçün müqəddəs sayılan Ramazan ayının ilk günüdür. İslam dininə görə bu ayda insanlar oruç tutaraq nəfsinə qalib gəlməlidirlər. Bu dünyada onlar ruhən təmizlənmiş olarlar. Müqəddəs Qurani Kərimdə bildirilir ki, oruc Allah rızası üçün tutulur və onun mükafatı da Allah tərəfindən verilir. Artıq müsəlmanlar ilk orucularını tuturlar və iftara hazırlaşırlar. Bugün Ramazanın ilk günüdür. Yeryüzündə edilən duaların göylər üzərində qəbul edildiyi ay başlayır bugündən. Rəhmət ayının bütün dünyaya qədəm bastığı günü dünyada 1 milyarddan artıq müsəlman qarşılayır. Yaradanın bütün dinlərdə nəfsi tərbiyə etmək, yoxsullarını hər kəsi həmrəyliyə çağırmaq və daha bilmədiyimiz bir çox səbəbdən vacib etdiyi ayının oruc adıyla müsəlmanlara bəxş edildiyi aydır Ramazan. Bu ayı onun fəzilətinə, qaydalarına uyğun keçirmək bizə fərd olaraq yalnız savab kazandırmır, həm də cəmiyyət olaraq birliyimizi, ətrafdakı insanlara qarşı diqqətimizi, mərhəmət, qayğı kimi insani hisslərimizi yeniləyir. Allah Qurani Şərifdə buyurur ki, ey iman gətirənlər, orucluq sizdən əvvəlki ümmətlərə vacib edildiyi kimi, sizlərə də vacib edildi, təqva sahib olasınız. Peyğəmbərdən hədis var ki, orucluğun əvvəli bir rəhmətdir, orucluğun ortası əffə ayıdır, bağışlanma ayıdır və sonda cəhənnəm. Bu ayı onun şərəfinə, fəzilətinə uyğun keçirmək hər bir müsəlmanın borcudur. Borc dedikdə yalnız aç-susuz qalmaq nəzərdə tutulmur. Bu mənaya dinimizdən qaynaqlanan milli dəyərlərimizi təbliğ etmək, insanları maarifləndirmək, hətta oruç tutmasan belə digərlərinin ibadətinə hörmət əlaməti olaraq danışıq tərzinə, geyiminə diqqətlə yanaşmaq daxildir. Yeri gəlmişkən, ayını sivə olaraq biz bu məqamları nəzərə alaraq Ramazan ayının başlaması ilə əlaqədar efir səbətinə dəyişiklik etmişik. Belə ki, efirimizdə bu ay boyunca Ramazanla bağlı qrafik təsvirlər, imsak və iftar vaxtını göstərən çarxlar nümayiş olunacaq.